Hörmətli izləyicilər, sizlər üçün xəbəri səsləndiririk. Çəkilən zəhməti dəyərləndirin, lütfən videonu bəyənin. Rəy bölməsində fikirlərinizi bölüşün. Abunə olmağı unutmayın. Öncədən təşəkkür edirik. Azərbaycanda biznes fəallığının tədricən bərpa edilməsi istiqamətində iş aparılır. Bunu Nazirlər Kabineti yanında operativ qərargahın brifingində İqtisadiyyat Nazirinin müavini Rövşən Nəcəb deyib. Boylara icazə verilməsi isə müəyyən müddətdən sonra mümkündür. Çünki bu halda xeyli sayda insan qapalı məkana toplaşır, deyə o qeyd edib.